Canından can, qanından qan verdi gidlər. Öz şəhidlikləri ilə ölmə güc gəlib, əbədiyyət üfüqlərinə çəkildilər. Üç rəngli bayrağımızın işğaldan azad edilən hər kənddə, hər şəhərdə, hər yüksəklikdə əzəmətli dalğalanmasının qürurunu yaşadılar. Qürurla, əzimlə, mətanətlə, ölkəmizin ərazi bütövlüyünü qorumaq iradəsi ilə düşmən üzərinə qanadlandı şahinlərimiz. Sinələrini süpər etdilər, qanlarını halal etdilər vətənə. Mən şəhid olsam da vətən sağ olsun dedilər. Şəhidimiz Şuşanın azad edilməsində iştirak etmiş Qubad Əliyevdir. Qubad 1994-cü ilin fevralın 4-də Sumqayıt şəhərində anadan olub. İkinci Qarabağ müharibəsi başlayandan 11 gün sonra, oktyabrın 9-da vətənin müdafiəsinə çağrılan Qubad, cəbhə bölgəsinin Qubadlı Ağdərə Xocavənd istiqamətində gedən ağır döyüşlərdə öz xüsusi bacarığı ilə seçilən qəhrəmanlardan biri olub. Vətənin hər zaman azad görmək istəyən Qubad döyüşlərdə mətinliklə, rəşadətlə vuruşub. Şəhidimizin mərdlik göstərdiyi son döyüşü Xocavənd rayonunda Qırmızı Bazar istiqamətində Şuşaya doğru olub. Qəhrəmanımızın noyabrın 8-i saat 13 radələrində anasına zəng edərək deyib, "Ana, bizi təbrik edə bilərsən, biz artıq Şuşadayıq. İllər sonra Şuşanı azad etdik." Şuşa xəbərini anasına çatdıran Qubad, telefon danışığından 2 saat sonra Şuşaya yüksəkliyində qəhrəmancasına şəhid olub. Qubad vətən müharibəsində bir addım belə özünü geri vermədi. İgidlik və cəsurluq göstərərək öz adını Azərbaycan tarixinə yazdırmağı bacardı. Sizlər mənim ürəyimsiniz, sizlər mənim hər şeyimsiniz, sizlər mənim həyatımsınız. Canım mənim dəyərlim. Həyat yoldaşım, sən canım qurban. Hər zaman sənin ürəyindəyəm. Sən də hər zaman mənim ürəyimdəsən. Nə istəyirsən edim sənəcəm? İstə düşmənlərdə ağlatdırım mən. Sənin körünə filmlərə ağlın getməsin. Neyniyim, bazarı bağlatdırım mən. İlahi, bu qanun nə qəribədir. Bir ölüm min canı xilas eyləyər. Vətəni uğrunda can verənlərə yaradan cənnəti miras eyləyər. Hər kəsə bəyandır bu ki, həmişə şəhiddən cənnətin qoxusu gəlib. Bu vətən nə gözəl laylay deyib ki, bu qədər igidin yuxusu gəlib. Candı şəhid, yaşayan candı şəhid, torpağın üstündəki bircə damcı qandı şəhid.
Elə bir rütbədir ki, hər bir kəsə nəsib olmaz. İnsanın alisidir, gör necə insandı şəhid. Nə şərafətli əcəldir, nə ləyaqətli ölüm. Ki vətən torpağı uğrundakı qurbandı şəhid. Şəhidin yeri cənnətdir, buyurubdur yaradan. Cənnətə axtaran hər bir kəsə ünvandı şəhid. Düzdür, çox böyük dərddir bu dünyada qalanlara. Çün səni unutmaq da bizlərə nöqsandı şəhid. Arxanca ağlayanlar həm də sənlə qürur duyur. Sən baxma gözlərində yaşları leysandı şəhid. Sənə borcludur bu torpaqda qalan hər bir kəs. Elə bil xəstələnmişik bizə loğmandı şəhid. Məzarın üstə gedən yolda fədadır canımız. Bizlər nəkarəy, aləmə sultandı şəhid. Can ey şəhid, sənə qurban ey şəhid. Məzarın nur ilə dolsun hər bir an ey şəhid. Bu vətən torpağın sən öz qanınla suvarmısan. Çün xeyli çiçək yetişdirib həmin qan ey şəhid. Düşmənin atdığı hər mərmi əgər zəhərdirsə, onu şərbət eləyəndir belə dərmandı şəhid. Bu millət ağlayacaq arxanızca hər daim. Ki bəlkə gözyaşımız yolunda ehsanlı şəhid. Və bütün dünya baxır görür şəhidliyi arzumuz. Oxunan fatihələr dünyaya üsyandı şəhid. Sən ki torpaq uğrunda öz canını sipər etdin. Həmin ol torpaq indi üstünə yorğandı şəhid. Candı şəhid, yaşayan candı şəhid. Torpağın üstündəki bircə damcı qandı şəhid. Elə bir rütbədir ki, hər bir kəsə nəsib olmaz. İnsanın alisidir, gör necə insandı şəhid. Mənim canlarım, canım anam, canım atam, canım həyat yoldaşım, bacım, sizlərin bayramınızı təbrik edirəm. 2019-cu ildə olan problemləriniz 2019-da qalsın. 2020-ci ildə hər zaman düşərdən uğurlu olsun. Sizləri çox sevdim. Sizlər mənim canlarımsınız. Nə etsək, nə desək, bilin ki azdır. Şəhadət eşqi ilə boğulanlara. Bu ömrü yaşamaq üçün borcluyuq. Bir ölüb min dəfə doğulanlara. İnanın kökündə siz dayanmısınız. Bu millət qələbə çalıbsa əgər, o haqqı bizlərə halal etməyin, gözünüz arxada qalıbsa əgər. Şərəfli şəhadət bir ağac olsa, siz həmin ağacda bir budaq olun. Bədəni torpağa fəda etdiniz. Bu vətən sağ olsun, siz də sağ olun. Adın daim zirvələrdə, qəlbimizdə yaşayacaq.